gördüğünüz bu küçə artıq uzun illərdəki Naximov küçəsi adlanırdı. Ancaq Bakı Şəhər İcra Hakimiyyətinin 13 aprel tarixli sərəncamına əsasən artıq bu küçə Naximov yox. Məhz Azərbaycanın milli qəhrəmanı şəhid general-mayor Polad Həşimovun adını daşıyır. Gördüyünüz bu park elə uzun illərdir Naximov parkı adlandırılıb və uzun müddətki baxımsız vəziyyətdə idi. Ancaq küçə ilə bərabər artıq bu bağın da adı dəyişdirilərək məhz Polad Həşimov parkı adlandırılacaq. Hazırda ərazidə təmir işləri gedir. Burada geniş yaşıllıq zolağının salınması nəzərdə tutulub. Bununla yanaşı qeyd edeyim ki, park ərazisindəki evlər də tam təmir olunacaq. Parka paralel və o istiqamətdə uzanan yol boyu həyətyanı sahələrdə abadlıq işləri aparılacaq. Binaların dam örtükləri yenilənəcək, ərazidə xüsusi işıqlandırma sistemi qurulacaq. Həmçinin orada müxtəlif idman qurğuları da yerləşdiriləcək. Bu hadisənin önəmli əsas bir də ondan ibarət ki, məlum olduğu kimi Qənimətlər Parkı da Xətay rayon ərazisində yerləşir və o küçə artıq 8 noyabr prospekti adlanır və həmin prospektin zırh yolu da daxil olmağına o prospekt bitəndən sonra deməli Polad Həşimov küçəsi başlayır. Bu ərazidə Naxçıvanski adına hərbi lise, Heydər Əliyev adına Ali Hərbi Məktəb yerləşir. Eləcə də ərazinin sakinləri əsasən hərbiçilərdən ibarətdir. Yenidən qurma işləri həm böyüklərin, həm də buranın balaca sakinlərinin ürəyincədir. Uzun illərdir bu küçədə yaşayırıq, bu küçənin sakinləriyik. Bura Admiral Naximov adına olan küçə idi. Olsa da buranı heç kim, yəni Naximovu heç kim tanımırdı da. Yəni ad olaraq bilirdik ki, Naximovdur. Yəni həqiqətən buranın General Polad Həşimov adına, yəni bu küçənin dəyişdirilməsi həqiqətən hamımıza yəni qürur verdi. Yəni insanlar üçün yenidən qurma eləyib, abadlaşdırıb, həqiqətən yəni məhəllənin sakinləri, cəmaət yəni çox razıdır. Polad Həşimov tanıyırsan? Hə, milli qəhrəmandır, şəhid olub. Torpaqlarınızda döyüşüb, torpaqlarınızı qazanmaqda kömək edib. Səbirsizliklə gözləyirəm ki, bu park olsun, bizə oynayaq uşaqlarla. Polad Həşimovu tanıyıram. Kim olub? O milli qəhrəmanımızdır, torpaqlarımızı geri alıb. Onu bilirəm bu parkı Polad Həşimov adını verəcəklər. İnşallah parkımız qəşəng park olacaq, rahat oynaya biləcəyik. Parkda Polad Həşimovla yanaşı ərazidə yaşayan 8 şəhidin xatirəsi də əbədiləşdiriləcək. Bilurəm ki, Əli Ramil Qoca, Tələ Səhər.